Real, təbrik edirik səni. Dubl elədin bugün. Yenə də öz sözünü dedin meydanda. Təəssüratlar? Təşəkkür edirəm. Yəni, biz təzə komandayıq bildiyiniz kimi. Yavaş-yavaş oyundan oyuna artırmağa davam edirik. Birinci oyunda da qələbə qazanmışdıq. İndi də qələbə qazandıq. Hədəfimiz yəni qrup liderliyidir. İnşallah ki, bu yolda da davam edirik. 2-2-dir. İndi qol vurmaq hər bir futbolçuya nəsib olar olmaz. İndi bugün yenə qismətimizdə var idi. Şükürlər olsun. Bu qələbəni yəni bugün bizi bu stadionda, Lənkəranda tək qoymayan Lənkəran azarkeşlərinə həsr edirik. İnşallah bundan sonra da qələbələrimizlə Lənkəran azarkeşlərini sevinirməyə davam edəyərik. Real Astara'dakı oyunla bu oyunu müqayisə eləsən, Qobustanla oyunu. Hansı daha çətin idi və yaxud da fərqli cəhətləri? Əlbəttə ki, Astara'dakı oyun daha çətin idi. Nəyə görə? Yəni, həm ilk oyun idi. Birisi çempionatlarda həmişə ilk oyunlar çətin olur. Yəni təzə komandaydıq, birinci rəsmi oyuna çıxırdıq. İstərsəmiz səfər oyunu idi. İstərsəmiz oyun daha çətin idi. İndi ikinci oyun idi. Biraz komanda artıq oturuşub. Azarkeşlərin dəstəyi idi, evdə idi. Ona görə birinci oyunla müqayisədə əlbəttə ki, bugün biraz rahat oldu. Təşəkkürümüzü bildiririk və təbrik edirik. Sağ olun. Çox sağ ol gözəl oyuna görə.